Ermənistan hüquqi cəhətdən olaraq öz öhdəliklərini rəsmi olaraq boyun qaçırma yəni şansı bir yoxdur. Çünki Azərbaycan onunla bağladığı bütün təmas əlaqələri və bütün o danışıqlar qüvvədə olacaq. Çünki Ermənistan artıq lokal antiterror tədbirindən sonra əmin oldu ki, Azərbaycan heç bir ifadəni boşu-boşuna demir. Amma sualın birinci hissəsi çox ciddi məsələdir. Çünki Erməni kilsəsi 100 illərdən çoxdur ki, bu müharibəyə hazırlaşırdı. 88-ci ilə qədər onlar pul yığırdılar. Hətta mən Sumqayıt şəhərində yaşayanda, orada Sumqayıtda qalan ermənilər də həmin o kilsə xadimlərinin, yəni daşnaqçınla birgə fəaliyyətinə pul ödəyirdilər və həmin o terror təşkilatlarında pulu ödəməyən ermənilərə qarşı qətl həyata keçirdilər. Ona görə bunu praktiki olaraq görmüşəm deyə bilirəm ki, din xadimləri, erməni kilsəsi bu işə qarışdısa, bunun fəsadları 3 istiqamətdə görə bilər. Birinci istiqamət Paşinyanın fiziki olaraq ortadan götürülməsidir, şəxsi olaraq ortadan götürülməsidir. İkinci istiqamət Paşinyana qarşı çevrilişin həyata keçirilməsidir. Üçüncü istiqamət ordunun sıralarında və digər müxalif qruplaşmaların kilsə ətrafında birləşməsi prosesini görə biləcək. Bir müddət öncə də, bir il bundan əvvəl də din xadimləri, keçmiş prezidentlər və Seyran Ahanyan və digər müxalif fraksiyalar erməni kilsəsində görüş keçirmişlər. O zaman da biz bunu səsləndirdik və bu bir təhdid olaraq gündəmdə idi. Hazırki dövrdə elə bir şəxs yoxdur ki, Ermənistanda insanlar onun ətrafına yığışsın, birləşsin və yaxud onu dinləsin. Lidersizlik prosesi gedir, inamsızlıq prosesi gedir, qütbləşmə prosesi gedir. Qütblərin sahibləri icazə vermir ki, iki şəxs birləşib öz arxasına çəkə biləcək şəxsləri Paşinyana və yaxud dövlətə qarşı, və yaxud Rusiyaya qarşı, və yaxud Rusiyanın Avropaya qarşı prinsiplərini yerində aparır. Ona görə də yeganə faktor din faktorudur ki, bilirsiniz, erməni kilsəsi hətta 1900-cü illərdən, 1800-cü illərin sonunda belə Osmanlı tərkibində ixtişaşlar törətmişdi və bundan əlavə də Asala, Muş, Adana, Daşnaqüstün kimi silahlı birləşmələri həm maliyyələşdirmişdi, həm də Qarabağa gəlişini təqdim etmişdir. Biz hansı müharibədə Azərbaycan həyata keçirdik, istər birinci Qarabağ, istər ikinci Qarabağ müharibəsində, harada bir dil xadimini əskərə bir xeyir dua verməsi və yaxud bir gəlib müharibədə ölənləri keyirləməsi, belə bir şey görməmiş yaxşı. Bizim dinimiz dövlətimizdən ayrıydı. Ancaq bunlarda Qarabağ müharibəsi dövründə bütün mitinglərin qabağında, bütün müharibənin önündə Xocalını alarkən, Xocavəndi alarkən, Ağdərəni alarkən hər zaman bunların Qirqaryan qoluna mənsub olan nə pravoslavdır, nə katolikdirlər, bunlar yeni bir din yaratdılar və bunların din xadimləri Azərbaycan türklərinin, gənclərin, çocukların qətlinə belə deyək də Allahın xeyir duasını verirlər, onların öz təbirincə desək. Ona görə də məsələ ciddidir. Bu məsələ sərhədlərdə başlayacaq sünnik vilayətində və yaxud gələcək bizim, baxın, Tavuşda baş verən proseslərdə indiyə qədər bu insidenti yarada bilmirlər. Yəni, 3 il ərzində, 4-cü ilə keçib ki, ordu mənsubları siyasi platformaya qoşulmurdu. Biz bunu görmürdük. Yəni, biz bunu müşahidə etmirdik. Amma Tavuş istiqamətində biz hərbi qulluqçular və hətta görüntülərə çox gözəl baxırsınız. Polislərin və digər güc strukturlarının belə müdaxiləsiz kəskin deyil. Görüntü xarakteri daşıyır. Baxın, görüntü xarakteri daşıyır. Ona görə orada kəskin bir şey olsa, etiraz olsa, onlar bir-birinə qarşı da hər hansı bir fiziki təmas edə bilərdir. Ona görə mənim şəxsən fikrimcə gələcək sülh danışıqlarına təsir edəcək biz müxalif fraksiyadan birlikdə kilsə ilə fəaliyyətini görəcəyik. Biz parlamentin içində unutmayaq ki, Ermənistan o dövlətdir ki, parlamentin içində silahlı insident baş verərək səhv eləmirəmsə Dəmirçiyanı güllələdilər o zaman. Yəni, bu prosesləri biz görəcəyik. Bütün hallarda sülhə ləngidəcək Ermənistan və Ermənistanın havadarları tərəfindən biz hərəkəti görəcəyik. Baxın, Cənab Prezidentin inaqurasiya mərasimində ifadəsinə yenə yadımıza salaq təşkilatlar. Qeyd etdi ki, Ermənistan və onun havadarları. Havadarları çalan musiqini Ermənistan oynamadı. Ermənistan Azərbaycanla delimitasiya gəldi, demarkasiya gəldi, anklavları qaytardı, Paşinyan imza attı buna. Buna sizcə Fransa razıydı mı? Məncə razı deyil. Bax,
Baxın, Amerika Antony Blinken zəng elədi cənab prezidentə, müsbət qarşıladı digər ölkə. Amma hələ Fransa zəng eləyib bir şey deməyib ki, mən bugünə qədər səfir olmuşam.